Son vaxtlar 19 yanvardan başlayaraq kütləvi şəkildə vətəndaşların polisə çağırılması, nə bilim, hədəqoxu gəlinməsi və s. belə hallar çoxalıb. Mən dünənki verişimizdə gördünüz iki nəfər, bir bacımızın, bir cavan oğlanın polislə və birinin də bələdiyyədən gələn zəngdə söhbətinizə təqdim elədim. Əslən vətənlər, sizin hamınızdan xahiş edirəm. Sizə gələn zəhlərə mütləq cavab verin. Çalışın ki, söhbətinizi yazasınız. Əvvəl edəndə deyin, alo, özünü təqdim etməyən adama cavab verməyin, danışmayın. Kimsə, əgər özünü polis kimi təqdim edirsə, deyin ki, buyurun, söhbətimiz telefonda yazılır, Azər Firmə göndərəcəyəm. Çox xahiş edirəm hamınızdan. Səsi yazın, bunu deyin. Yazın, biz buraxacaq onları efirə. Qoy xalq indən görsün ki, zəng edən polis kimdir? Onun adı, soyadı, harada yaşayır? Gələcəkdə bütün bunlar hamısı sübut kimi həmin adamların əleyhinə məhkəmələrdə istifadə olunacaq. Və bu zəhərlərdən qorxmaq lazım deyil. Dünən gördünüz də o bacımız nə dedi? Olmuşam mitingdə, olacaqam əcəb eləmişəm. Oğlan gözlə dedi, olmuşam, olacaqam bundan sonra da. Tutacaq 10 nəfəri. Əvvəzdən yüzümüz tutulmalıyıq. Mən o gün sual dedim, tezdən sualı verirəm. Bilirəm bu sualı nə verirəm. Bu dəqiqə mən dinləyən kişilərə soruşuram. Siz hansınız sizin məndən əski oğlansınız? Heç şübhələmirəm ki, bir çox parametrlərdə siz məndən artıq insanlarsınız. Ağılda, savadda, fiziki gücdə və s. Amma hansınız məndən əski oğlansınız? Nətər o ki, mən 3 dəfə həbs oluna bilirəm. Mənim ailəm, uşağım, üstdə 9-10 nə qədər mənsiz yaşa bilir. Bu gündə 1 ildə artıq mən cəla vətən olmuşam. Qəribçilikdə hər şeyimi atmışam, düşmüşam bu yola. Siz bəyəm, mənə əski oğlansınız, bunu bacarmazsınız. İndi soruşuram ana bacılarımdan, qızlardan, gəlinlərdən. Dönün, xahiş edirəm ərinizin, qardaşınızın, əminizin, dayınızın, oğlunuzun üzünə baxın. Və sonra soruşun ki, bu Qurban Məmmədovdan, o İlkin Üstəmlidən, Tayyip Ağrızadədən, Fuad Qəhrəmanlıdan və nəhayət Gözəl Bayramlıdan əski kişisənmi? Niyə bu adamlar bizim haqqımız uğrunda, bizim, sizin yəni haqqında döyüşüb həbs olunurlar. Sən mənim oğlum, sən mənim qardaşım, o bizim əri, onu nə yaxşı siz tuta bilmirsiniz? Siz niyə mübarizə aparmırsınız? Nədən qorxursunuz? Siz ki deyilsiniz? Soruşun, xarj edirəm. Soruşun, mütləq. Çünki əgər belə gedəcəksə, birazdan o Xozalıda əsir düşən Azərbaycan qadını kimi, anam bacım, sən də əsir düşəsən erməniyə.